Naxçıvan şəhərinə yağan intensiv yağışlar nəticəsində bəzi ərazilər su basmaya məruz qalıb. Bu barədə Naxçıvan Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, bəzi fərdi evlərin və həyətyanı sahələrə su dolub və fəsadların aradan qaldırılması istiqamətində Nazirliyin qüvvələri tərəfindən zəruri tədbirlər görülüb. Belə ki, müvafiq ərazilərə mülki müdafiə layihə qüvvələri cəlb olunub. Su basmış yerlərdən suyun çəkilərək kənarlaşdırılması təmin edilir.